Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə. Ey çətinliklər düyününü açan, ey çıxılmaz hallarda yol açan, ey sıxıntıdan asayişə çıxmaq üçün çağrılan, çətin işlər sənin qüdrətinlə asanlaşır. Həyatın davam etməsi üçün lazım olan səbəblər və vasitələr sənin lütfünlə yaranır. Qəza qədər sənin qüdrətinlə dövran edir və hər bir şey sənin iradən əsasında meydana gəlir. Bəs yalnız sənsən ki, bir hökm vermədən hər bir şey sənə itaət edir. Yalnız sənsən ki, bir işi qadağan etmədən və təkcə